Herkese selam, Öznet kanalına hoş geldiniz. Dostlar, artık bildiğiniz kimi əskərə məktub layihəsi bir neçə ildir ki davam edir. Biz istədik ki, bu layihə haqqında bir kiçik xatırlatma edək və vətənin keşində dayanan əskərlərimizi heç vaxt unutmayaq. Hər birimiz əskərə məktub layihəsində iştirak edərək əskərlərimizə ruh yüksəliyi və motivasiya verə bilərik. Məktubu asan xidmət mərkəzlərinə yaxınlaşmaqla yazmaq olar. Hər kəsə uğurlar.